Azərbaycanın paracudo üzrə milli komandasının üzvü İlham Zəkiyev İtaliyanın Kalyari şəhərində keçirilən Avropa çempionatının qalibi olub. O, bütün rəqiblərinə qalib gələrək çempionatın qızıl medalını qazanıb. Bununla da 42 yaşlı 2 qat Olimpiya və 2 qat dünya çempionu İlham Zəkiyev 8-ci dəfə Avropanın ən güclüsü olub. Azərbaycan millisinin digər üzvləri Zakir Mislimov, Xatirə İsmiyeva və Dürsədəf Kərimova isə bürünç medala sahib olublar. Qeyd edək ki, sentyabrın ikisi Namiq Abbaslı və İsmail Muradov bürünç medal qazanıb. Beləliklə, Azərbaycan millisi bir qızıl və 5 bürünc olmaqla Avropa çempionatını ümumilikdə 6 medalla tamamlayıb.